Saxlandığı gün işgəncəyə, bir insanın rəftara, ləyaqətə açıdan davranışa məruz qalıbdır. Hətta Hümmətovun deməsinə görə əməliyyat axtarış korpusu, bəlkə də istintaksılar onu zorlayacaqları ilə hədələyiblər ki, əgər tələb olunan ifadələrə, için olaraq izahata və ifadələrə imza atmazsansa, səni güc soyundurub zorlayacaq. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Aqil Hümbətovu ilkin ifadələrə imza atmayacağı təqdirdə zorlamaqla hədələyiblər. Bu sözləri Müdafiə Xətti Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov, Aqil Hümbətovun vəkili Neymət Kərimliyə istinadən səsləndirib. Hüquq müdafiəçisi onu da əlavə edib ki, Aqil Hümbətovun bu qaydada şərlənib həbs edilməsinə səbəb onun hər gün sosial şəbəkələr üzərindən birbaşa ölkə başçısından uşaq pulu tələb etməsi olub. Aqil Hümbətov Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalıdır, Xəzər rayon təşkilatının fəalıdır. Aqil Hümbətov, dəyərli dostlar, az təminatlı ailənin başçısıdır. Adam zibil daşımaqla, zibil yığmaqla ailəsini saxlayır. Amma bununla bərabər sosial şəbəkələrdə hazır ki, hökumətə, şəxsən onun rəhbərliyinə münasibətdə tənqidi, bəzən isə sərt tənqidi münasibətindən də çəkinmir. Və onun bəzi çıxışlarına baxmışam, müəyyən təhqiramiz münasibətləri tərzi bir kənara qoysaq, əsas etibarlı haqlıdır. Adamın probleminin kökündə o dayanırdı ki, uşaq pulu hökumətə münasibətdə dövlət başçısı İlham Əliyevə Nazirlər Komitəsində müraciət edərək dəfələrlə uşaq pulunu tələb etdi və bir çağırışlar oldu ümumi Azərbaycanda sosial şəbəkələri, platformaları bürüdü bu uşaq pulu ilə bağlı və onun bərpası ilə bağlı. Aqil Hümbətov da demək olar ki, hər gün sosial şəbəkələr üzərindən canlı yayımlar açırıb öz imkanı, qabiliyyəti və istedadı səviyyəsində Aqil Hümbətov ötən gün Cinayət Məcəlləsinin 126.2.4-cü maddəsi ilə ittiham edilib, barəsində həbs qəti imkanı tədbiri seçilibdir, vəsadət təmin edilibdir. Vəkil Neymət Kərimli Aqil Hümbətovla saxlandığı bir saylı Bakı İstintaq Təcrübəxanasında görüb keçirdi. Hümbətov ona qarşı elan edilən ittihamı bir mənalı surətdə qəbul etmir. Eyni zamanda bildirir ki, saxlandığı gün işgəncəyə, bir insanın rəftara, ləyaqətə açıdan davranışa məruz qalıbdır. Hətta Hümbətovun deməsinə görə əməliyyat axtarış korpusu, bəlkə də istintaksılar onu zorlayacaqları ilə hədələyiblər ki, əgər tələb olunan ifadələrə, için olaraq izahata və ifadələrə imza atmazsansa, səni güc soyundurub zorlayacaq. Bu, Aqil Hümbətovun vəkili vasitəsilə müdafiə xəttinə göndərdiyi məlumatın bir hissəsidir. Binəva Hümbətov isə belə vəhşi, qeyri-insani rəftarın qarşılığında isə istənilən saxta ifadəyə imza atmağa belə deyək də, meyilli olubdur və bildiribdir ki, gətirin məni nə kimi burama ittihamlarla mühakimə edəcəksinizsə, onların hər birini mən imza atmağa hazıram. Bu ilk fakt deyil. Buna qədər də bu kimi faktlar kifayət edər olubdur və heç bir günahı olmayan, təqsiri olmayan, lakin hazırki hökumətin ya iqtisadi, ya siyasi, ya hüquqi, ya hətta indiki son hallarda artıq bu da bir yayğındır, mədəni belə deyək, siyasətinə qarşı çıxıb müxalif mövqe sərgilən insanlar həbs edilir, işgəncə görülür və zorlayacaqları ilə onları hədələyirlər.